Azerbaycan'dan TANAP vasıtasıyla 2020 yıl içerisinde Türkiye'ye 4,9 milyar kubmetr gaz ötürülüb. Bu barədə açıqlamanı Türkiye'nin Enerji ve Təbii Ehtiyatlar Naziri Fatih Dönməz açıqlayıb ve bildirib ki, ümumilikdə TANAP işe düştükten sonra Azerbaycan'dan Türkiye'ye ümumilikdə 9,1 milyar kubmetr gaz ötürülüb. Bu barədə açıqlama veren Türkiye'nin Enerji ve Təbii Ehtiyatlar Naziri Fatih Dönməz onu da bildirib ki, Türkiye ve Azerbaycan arasında bütün sahələrdə olduğu kimi enerji ve tabii ihtiyatlar sahesinde de emektaşlık bundan sonra da devam ettirilecek ve Fatih Dönmez onu da vurguluyor ki bərpa edilebilen enerji sahesinde de Azerbaycan ve Türkiye ortak layihalar hayata geçirecek ki bununla da həm yeni texnologiyalar təbii ki söhbət təbii ehtiyatların və enerjinin araşdırılması baxımından gedir. Bu istiqamətdə də Azərbaycan və Türkiyə birlikdə işləyəcək. 2021-ci il ərzində də bu istiqamətdə hər iki ölkə vətəndaşlarını təbii ki sürprizlər gözləyir. Artıq bu iki ölkə arasında münasibətlərə nə dərəcədə sürpriz demək olarsa, çünki iki ölkə 2020-ci ildə bir-birinə bağlı olduğunu təbii ki 44 günlük Qarabağ savaşı boyunca da göstərdi ki məhz bu məsələyə də toxunub Fatih Dönməz Türkiyənin Enerji və Təbii Ehtiyatlar Naziri. Fatih Dönməz həmçinin Türkiyə Naxçıvan təbii qaz boru xətti məsələsinə də toxunub və bildirib ki 2020-nin sonlarına yaxın imza atılan bu layihə çərçivəsində işlər sürətlə davam etdirilir və ümumilikdə 85 kilo kilometrlik uzunluğu olan təbii qaz xəttinin deməli qaz xətti ilə il ərzində Türkiyədən Naxçıvana 500 milyon kubmetrlik qaz tədarük ediləcək. Edilim ki, çox uzaq olmayan keçmişdə Azərbaycan Enerji Naziri Pərviz Şahbazov Türkiyəyə rəsmi səfər etmişdi və bu rəsmi səfər çərçivəsində öz həmkarı, yəni Türkiyəli həmkarı Fatih Dönməzlə bir görüşmə gerçəkləşdirmişdi və bu görüşdə də müxtəlif sənədlərə imza atılmışdı. Az öncə dediyim kimi Fatih Dönməz bu enerji sahəsində Azərbaycan və Türkiyənin xüsusilə də bərpa edilə bilən enerji sahəsində hər iki ölkənin 2021-ci ildə də ortaq layihələr həyata keçirə biləcəyini açıqlayıb və Fatih Dönməz deyib ki, əgər hər hansısa bir ölkənin Azərbaycan və Türkiyə arasındakı dostluq, qardaşlıq münasibətlərinə bir şübhəsi varsa o zaman iki ölkə arasında keçirilən iri enerji layihələrinə göz atması kifayət edir və bundan başqa qeyd edilib ki, enerji sahəsində iki dövlətin həyata keçirdiyi iri layihələr iki ölkə arasında olan dostluq zəncirinə daha bir halqanı əlavə etmiş oldu. Real TV-nin Türkiyə bürosundan Natiq Nailoğlu xəbər verir.